Bura Oğuzun Calut 2 qəsəbəsidir. Yaxınlaşaq görək nə satırlar. 9 yaşımdan gəmiş sağmışam, gəvə toxumuşam, raketlər toxumuşam. Salam məleykim, bərəkətli olsun. Nə yaxşı vaxt gəlib çıxmışıq biz. Gəlirəm təndirənin qırağında, nə bilim, günümü belə keçirirəm, gedirəm axşam təkənə bir daxanın altında yatıram. Ürəyim yaralı, əlim yaralı, qaçqınam, köçkünəm. Bəlkə Kəlbəcər alındı, torpaqlarımız alındı, gedək. İnşallah, mənlə biləm alınlar. Vətənim yaralı, elim yaralı.